Salam, Real TV-də tarixi Yaqub Mahmudov danışır. Yaqub müəllim, ötən verilişimizdə biz Azərbaycan xalqının təşəkkürü prosesindən, ərəblərin Azərbaycana gəlişi, İslam dininin qəbul edilməsindən danışdıq və bugün artıq biz feodal dağınıqlığı dövrünə gəlirik. 8-ci əsrin sonları, 9-cu əsrin əvvəlləri və Azərbaycan tarixində parlaq bir rol oynamış Babəkilər, Xürrəmilər hərəkatı. Babəkə qarşı və ümumiyyətlə Xürrəmilər hərəkatına qarşı münasibət həmişə ziddiyyətli olub. Amma nəyə görəsə Sovet ideologiyası öz tarixşünaslığında həmişə Babəkə istinad edib Yaqub müəllim. Yəni, bəlkə o bayrağın rənginə görə idi, qırmızı rəng, yaxud Babək aşağı sosial təbəqələrin belə deyə, səsi idi, onların üsyanı idi. Nə üçün Xürrəmilər hərəkatı Sovet ideologiyasında bir, necə deyim, daha çox baxılırdı, diqqət yetirilirdi, nəzərdə idi, belə deyək. Ümumiyyətlə, Babək hərəkatı ilə bağlı, bizim 7-9 əsrlərlə bağlı tariximizdə çox mühüm səhifəni 7-9 əsrlərdə Azərbaycan kitabı ilə Ziya Bünyatov açdı. Və o zaman 1965-66 illərdə biz Rəsul Üzdağının başlığı ilə Azərbaycan ensiklopediyasını hazırlayırdıq. O zaman sizin qaldırdığınız məsələ ilə biz çox rastlaşdıq, toqquşmalı olduq, mübarizə aparmalı olduq. Ziya müəllimi o işə fəal cəlb elədik. Yeri gəlmişən deyim ki, Ziyadan sonra da Nailə Vəlixanlı. Bu dövr ümumiyyətlə Azərbaycan tarixində lazımca araşdırılan bir dövrdür. Amma Babək hərəkatı, Xürrəmilər hərəkatı ilə bağlı 7-9 əsrlər Azərbaycan, siz dediniz feodal dağınıqlığı, bu məsələlərlə əlaqədar bizim hələ öyrənilməyən məsələlərimiz çoxdur. Və onu da deyim ki, Sovet ideologiyasının təsiri çox təəssüf ki, hələ bugün tamamilə aradan qalxmayıb. Xüsusilə Babək məsələsində. Əvvəla təbiidir ki, Böyük Vətən müharibəsi deyilən müharibədə, 1941-45-ci illər müharibəsində, Azərbaycan ziyalısı da öz sözünü deməli idi. O zaman Şah İsmail haqqında broşura buraxıldı, Babək haqqında broşura buraxıldı ki, bizim müharibəyə gedən gənclərimizdə vətənpərvərlik duyğuları aşılansın. Buna mən təbii baxıram, Azərbaycan xalqının tarixi ilə əlaqədar. O zaman biz SSR-in tərkibində idik. Bizim gənclərimizdə bir ruh yüksəkliyi yaratmaqdan ötürü bu cür əsərlər çıxa bilərdi. Amma ən başlıca bəla ondan ibarətdir ki, o zaman dərindən bizim ziyalılarımız da bunu qiymətləndirmədi lazımınca. 30-cu illərdə, 37-ci ildəki bu qırğınların çox dəhşətli bir davamı gedirdi, ideologiyada davamı gedirdi. Bu da ondan ibarət idi ki, iki birləşdirici gücdən Sovet ideologiyası çox ehtiyat edirdi. Türk xalqlarının birləşməsinin qarşısını almaq, Türkiyə ilə bizim Türk xalqlarının arasında bir düşmənçilik toxumu səpmək. Buna görə də pan-türkizm, nə olsa ona pan-türkizm damğasını vuraraq sıradan çıxarmaq. Bir də pan-islamizm. Və Azərbaycan xalqının da İslama bağlılığını, İslam dəyərlərinə məhrum eləməkdən ötürü bizim tariximizin bir çox çalarları bu damğa ilə təhrif olunaraq xalqa təqdim olunurdu. Və Babək məsələsi də bu cürdür. Babək Sovet ideologiyasında İslam dininə qarşı mübariz kimi təqdim olunurdu və beləliklə bizim xalqımıza ruh aşılanırdı ki, Azərbaycanın xalq qəhrəmanı Babək İslam dininə qarşı mübariz aparır. Yəni, İslamın o birləşdirici gücündən Sovet ideologiyası ehtiyat edirdi. Bu baxımdan da əlbəttə bugünkü verilişdə mən istərdim ki, siz çox sualı doğru qoydunuz. Bu həqiqət belədirmi? Həqiqət belə deyildir. Həqiqət tamamilə başqa cürdür. Başqa cürdür ona görə ki, əvvəla Babəkin Samirəyə aparıldığı 838-ci il edamı dövründə Babək hərəkatının başlandığı qaynar yeri deyək ki, Ərdəbil mahalı, Qaradağ, bizim cənub bölgəmiz, Arazın bu tərəfində də keçmişdi, Sünik tərəfində də keçmişdi. Amma onun məkanı, bəz qalası Qaradağ, Ərdəbil buradır. Burada İslamın Babək hərəkatı zamanı, Babək edam olmağa aparılanda İslamın 200 yaşı vardı. 200 bundan qabaq İslam dini qəbul olunmuşdu Ərdəbildə, 639-cu ildə. 639, 739, 838, görün 200 il. Bu məsələn bir tərəfidir
Ve Babəkin süvari dəstələri əlbəttə xilafətin nizami qoşunlarını dəfələrini darmadağın edib. Bu Azərbaycan xalqının qəhrəmanlıq tarixidir. Amma sual olunur, Babəkin 30-40 minlik süvari dəstələrinin hamısı qeyri-İslam əhli ola bilərdimi? Bunlar əlbəttə İslam artıq qəbul olmuşdu. Biz keçən mövzumuzda sizlə İslamın qəbulu ilə Azərbaycan xalqının təşəkkülü məsələsində Kitab Dədə Qorqud dastanlarının 1300 illiyi ilə bağlı söhbət apardıq. Artıq Azərbaycan xalqı formalaşmış xalq idi. Azərbaycan Türk xalqı mövcud idi və Babəkin də xilafətə qarşı mübarizə aparan, onun qəhrəmanlığı altında mübarizə aparan Azərbaycan xalqı idi. Xalqın övladlarıdır, Azərbaycan Türk xalqının övladlarıdır, Türk dili qəbul olmuş bir xalqın övladlarıdır. Buna görə də bunları İslam'a qarşı mübarizə kimi təqdim eləmək əsla doğru deyildir, tarixə həqiqətə uyğun deyildir. Babəkin ilə özü, Qaradağ, Bilalabad, əsl adı da Həsəndir. İndi baxın, biz götürsək xilafətdəki hadisələrlə, Həzrət Əlinin tərəfdarları o qarşı durmalardan çəkinərək gəlib bizim Ərdəbil, Azərbaycanın cənub bölgələrində möhkəmlənmişdilər. Gör, nə vaxta gedir çıxır. Ona görə də bunu İslam'a qarşı. Əlbəttə bu xalq azadlıq hərəkatıdır. Xalq azadlıq hərəkatı ona görə ki, artıq Babəkin zamandakı xilafət, Həzrət Peyğəmbərimizin zamandakı demokratik İslamın mövcud olduğu dövrdəki xilafət deyildi. Artıq bu dünya imperiyası o xilafətin müharibələrinin uğurlu aparılması üçün vergilər, özbaşınalıq, bütün bunlar xilafəti süquta doğru aparırdı və dözülməz zülm şəraiti. Azərbaycan üçün də bunun dözülməz tərəfləri vardı. Xilafətin içərilərindən Ərəb mənşəli əhalini kütləvi surətdə Azərbaycanda yerləşdirdilər. Bizim bu, deyək ki, Şamaxı bölgəsi, Üzü beləsinə, Cənubda, Azərbaycanın hər yerində köçürmə siyasəti. Amma bunların heç birisi alınmadı. Çünki Azərbaycan Türk xalqı formalaşmış xalq idi və bizim xalqın içərisində zənginləşdirdilər, əridilər, asimilyasiya uğradılar və vahid Azərbaycan xalqının tərkibinə daxil oldular. Və xalq qəhrəmanlarını xalq yetirir. Xalq yetirir və xalq yaşadır. Babək Azərbaycan xalqının xalq qəhrəmanıdır. O, xalqın yetirməsidir. Və xalqın yetirməsi olduğu üçün də, indi bugün baxın, Azərbaycanda ən sevilən adlardan biri Babək adıdır. Ən sevilən adlardan biri Cavanşir adıdır. Ondan sonra bizim vətən müharibəsini aparanda bizim əskərlərimiz qürur hissiylə hücuma keçirdilər erməni işğalçılarına qarşı. Çünki onlar Cavidanların, Babəklərin, Beyrəklərin nəslidir. Yəni bu tarixi həqiqətdir. Və bu həqiqətin o bir üzü də var. Onu da biz unutmamalıyıq. Əcəba, səbəb nədən ibarətdir ki, hər il iyun ayında yazda Babəkin doğum günündə Bəz qalasına 100 minlərlə Azərbaycan türkü qalxır və o çox təəssüf ki, bunların bu axınının, bu yürüşünün qarşısında alınır. Deməli, bu xalqın oğludur və işğalçılara qarşı mübarizə apardır. Babək hərəkatı Azərbaycan xalqının xalq azadlıq hərəkatıdır. Babək isə xalq azadlıq hərəkatının başında durur. Öyrənilməyən yerlər də var onun, öyrənilməyən məsələlər də var. Məsələn, bizim xalqımıza siz sual verdiniz mənə ki, Babəkin əsir götürülməsi Səhl İbn Sumbatla bağlıdır. Yəni, biz Sovet tarixşünaslığından bəri bir, elə bilin ki, bir qəlib yaranıb və elə məşhur filmdə də var Səhl Sumbat və yəni feodal, belə deyək, Alban feodalı Babəki xilafət qoşunlarına təhvil verir. Bu faktdır. Amma Sovet tarixşünaslığında biz həmişə Səhl Sumbatın nədənsə erməni feodalı kimi təqdim olunduğunu görmüşük. Nə dərəcədə bu doğrudur? Və ümumiyyətlə belə bir sual yaranır. Moisey Kalokaytoğlu'nun yazdığı Albaniya tarixi, həmin o monumental əsər və sizin qarşınızdadır. Nə dərəcədə bu kitab, bu tarixi kitab bizim dövrümüzə qədər təhrif olunmadan gəlib çıxıb? Yəni artıq bax, bu ziddiyyətlərin fonunda bir şübhələr də yaranır, Yaqub müəllim. Mən təşəkkür edirəm. Doğrusunu deyim ki, məsələnin bu yerini bugünkü verilişdə mən izah eləmək istəyirdim. Təşəkkür edirəm, siz məsələni qaldırdınız. Əslində, bugünkü verilişin bir mənası da bundan ibarətdir. Babək xalq hərəkatına başçılıq eləyir. Azərbaycan xalqının xalq qəhrəmanı Səhl İbn Sumbat xilafətə təhvil verir. Buna görə də erməni kimi təqdim olunur. Bax, bizim tariximizin dolaşıq yerlərindən birisi də buradır. Biz gələcəkdə tədqiqatlarda bu məsələləri açmalıyıq. Siz doğru qeyd elədiniz, Musa Kalankaytoğlu'nun Ağvan ölkəsinin tarix əsəri. Tək bu deyil. Demək olar ki, Albaniya tarixinin çox qiymətli xəzinəsini
Qriqoryan kilsəsi, Qriqoryan kilsəsi bu kilsəyə qalib gəlindən sonra 1836-cı ildə o kilsə, Alban kilsəsi ləğv olunda, onun bütün irsini məhv elədi. Və Musa Kalankaytuklunun Ağvan ölkəsinin tarixi əsəri də təhrif olunaraq erməniciyə tərcümə olundu. Və mən bu yeri sizə bugün xüsusi qeyd eləmək istəyirəm ki, nə qədər təhrif olunmuş olsa da, bu kitab təzdən araşdırılmalıdır. Bu kitab təzdən araşdırılmalıdır, çünki Cavanşirin sifarişi ilə, məsləhəti ilə yazılan bu əsərdə mən onu deyim ki, bizim Azərbaycan Albaniyasının əhalisinin etnik tarixini öyrənmək üçün də çox qiymətli material var. Alban türklərinin tarixini öyrənməkdən ötürü çox qiymətli material var və bu əsərə yenidən yanaşılmalıdır. Ənənəvi erməni-pərəst üsullarla yanaşılmalı deyil. Və bu məsələ ilə əlaqədardır. Mən Səhl İbn Sumbat məsələsinə siz sual verdiniz, buna aydınlıq gətirmək istəyirəm. Bu öyrənilməlidir. Bu öyrənilməlidir. Bunun ermənilərə qəti dəxli yoxdur. Və o dövrdə də Azərbaycan ərazisində, bizim ərazimizdə erməni yaşamır. Erməni kiçik çarlıq knyazlığı Van gölünün sahillərindədir. Və katolikos da, erməni katolikosluğu da bura köçürüb 1441-ci ildə, görün nə qədər zaman fasiləsi var. Ona görə də bu tarixin çox çobud, dəhşətli dərəcədə təhrif olunması deməkdir. Ona görə də Səhl İbn Sumbat Alban knyazlarının nəslindəndir. Özü də sadəcə olaraq Alban knyazları nəslindən deyil, biz sizinlə Xudavəng monastırından da danışanda, Həsən Cəlalın irsindən danışanda qeyd elədik ki, bu monastırlar əslində Qıpçaq türklərinin monastırlarıdır. Burada əlbəttə Albaniyanın ərazisində qeyr-türk əhalidə yaşayırdı, onların içərisində də xristiyanlığı qəbul edən vardı. Amma bu nəhəng monastır komplekslərini tikənlər Qıpçaq türkləridir, xristiyanlığı qəbul edən Qıpçaq türkləridir. Monastırda Arzu Xatun türbəsi, Mama Xatun türbəsi, Huruşa Xatunun adı qeyd olunur, Vaxtang Təkin. Bunlar zərafat deyil, bunlar tarixdir. Bu real tarix örtbasdır edilir. O cümlədən də mən bugün Səhl İbn Sumbatın əlaqədə demək istəyirəm. Bunun ilk nəşrlərindən birində buyurun, Səhl İbn Sumbatın əlaqədər nə yazılır? Elə bu Alban tarixinin təhrif olmuş Ağvan ölkəsinin tarixinin özündə. Etet Varastırdat, hələ bunun nəslidir, Varastırdatdan söhbət gedir. Etet Varastırdat, Plemini Knyazey Mir Xaqanov, Mir Xaqanlar nəslindəndir. Xaqanlar nəslindəndir. Yəni bu Qıxşaq Xaqanlarının nəslindən olduğu burada çox aydın qeyd olunur. Bu Alban knyazları nəsli. Bu söhbət Mehranlara da gedir. İndi Səhl İbn Sumbat haqqında isə ingiliscə nəşrində də verilib bu. Bu çox aydın yazılır ki, bu Alban knyazları, Xaqanları nəslindəndir. O knyaz nəslindən, kral nəslindən, Alban xaqanların nəslindən, Səhl İbn Sumbat. Və buna görə də bunu erməniləşdirməklə biz Albaniyanı olmayan ermənilərə veririk. Erməni o zaman burada yoxdur Azərbaycan ərazisində. Kiçik knyazlığı Van gölü sahillərindədir, katolikosluq da Kilikiyədədir. Hardan oldu bu Səhl İbn Sumbat erməni? Buna yəni bizim dərsliklərimizə də bu yeriyib və xalqımızın şuurunu da zəhərləyir. Bu baxımdan da burada əsas məsələni aşmaq lazımdır. Əsas məsələ nədən ibarət idi? Səhl İbn Sumbat, deməli, Alban knyazları nəslindən, özdə Qıpçaq nəslindən olmaqla Albaniyanın hakimi kimi öz hakimiyyətini qoruyub saxlamaq istəyirdi. Xilafət isə buranı işğal edirdi. Babəki qurban verir. Bəli, Babəki qurban verir. Nə üçün? Babəki ərəb mənbələrində hətta Azərbaycanın hökmdarı kimi təqdim olunur. Babəkin gələcəkdə müstəqil Azərbaycan hökmdarı olması artıq göz önündədir, xilafətlə vuruşur. Və belə halda Alban hökmdarının ondan knyaz nəslindən olan Səhl İbn Sumbatın bundan ehtiyatı təbiidir. Amma burada bir də dinin mübarizəsi, din məsələsi var. Mən istərdim bir məsələni sizə görün, məsələnin dəqiq yeri haradır. Xilafət buranı işğal eləyəndə, baxın, erməni katolikosu Xəlifə Əbdülmalik Əl-Möminə məktubla müraciət eləyir. Erməni katolikosu. Erməni katolikosu Kilikiyədədir. Müraciət eləyir. Qadir Allahın iradəsi ilə bizim tabe ölkəmiz sizə qulluq edir. Artıq qəbul edir xilafətin hakimiyyətini erməni katolikosu. Biz və Alban kilsəsi bir ilahi İsa dininə etiqad edirik. Biz və Alban kilsəsi. Partav taxtında, yəni Bərdədə oturan, indiki Alban katolikosu Yunan imperatoru ilə sazişə girib, öz ibadətlərində onun adını çəkir.
Yəni bilir ki, xilafətin Bizansla arası yoxdur, Bizans xilafətə qarşıdır və bu münasibətdən istifadə edərək keçir ərəblərin tərəfinə və ondan qoparmaq istəyir. Alban kilsəsindən ləğv elətdirmək. Və arxasınca da deyir ki, siz öz iradənizlə ibadətlərində onun adını çəkir, Alban kilsəsi. Onu öz ölkəsini məcbur edir ki, hamı dini etiqadda ona qoşulsun və Yunan kilsəsinə, Yunan hökmdarına itaət eləsin. İndi qoy bu sizə məlum olsun, ta bu barədə qərar qəbul edəsiniz. Çünki bu bədəfkarlarda onun yanında olan bir əyan qadın da bu dini yaymaqla məşğuldur. Və beləliklə, İlya Katolikos, erməni katolikosu xilafətlə ittifaqa girir. Məna bundan ibarətdir ki, burada Alban kilsəsini xilafətin əli ilə ləğv elətdirib və buna müvəqqəti nail də olur. Və Alban kilsəsini tabi eləsin erməni kilsəsini, Qırqaryan kilsəsini. Yəni, mahiyyət bundan ibarətdir. Belə olan halda, baxın, Səhəl İbn Sumbat kimin əlaqə saxlayır? Bizans imperatorunun əlaqə saxlayır, xilafətə qarşı, təbiidir. Babək də Bizans imperatorunun əlaqə saxlayır, xilafətə qarşı. Burada deməli, kilsələrin mübarizəsi, dini mübarizə var. Səhəl İbn Sumbatın Babəklə münasibətində həm hakimiyyətindən ehtiyat eləyir, hakimiyyətdə qalmaq istəyir, eyni zamanda öz dinini də Katolikosdan qorumaq istəyir, erməni katolikosundan qorumaq istəyir. Yəni, bu tarix açılmalıdır və aydın da görünür ki, həm Xudafəng monastırı, Həsən Cəlalın kompleksi, bütün bunların hamısındakı qıpçaqlara, xristianlığı qəbul edən qıpçaqlara məxsus olması və Səhəl İbn Sumbatın da qıpçaq xaqanların nəslindən olması, Varaz Firdatın o nəsildən olması. Ona bu tarixə bu cür yanaşmaq lazımdır, bu cür araşdırma aparmaq lazımdır. Və Yaqub müəllim, bax, çox yaxşı qeyd elədiniz, Varaz Firdat, Varaz Qırğan, yəni bu nəslin məhz Alban knyazları olmasını. Ümumiyyətlə, gəlin başqa bir tərəfdən yanaşaq Xürrəmlərə. Dini məsələ. Xürrəmlər atəşpərəslik dininə yaxın idilər hardasa. Bax, bunu gəlin çözək ki, ümumiyyətlə, həmin dövrdə Azərbaycan ərazisində müxtəlif dini konfessiyalar var idi. Yox, aydındır. Xürrəmlərin öz dini necə qeyd olunurdu? O da sitayiş atəşpərəslik Azərbaycanda yayılmışdı. Bu təbiidir. Amma burada da bir dəhşətli saxtakarlıq var ki, güya Azərbaycanda qədimdə zərdüşlük hakim din olub. Bunu Azərbaycan xalqı qəbul eləməyib. Nə Albaniyada qəbul olunub, nə Cənubda qəbul olunub, amma atəşpərəslik olub. Amma mən keçən görüşdə də sizinlə dedim. Azərbaycan ərazisində, xüsusilə Azərbaycan düzəngahlarında düzən türk xalqlarının toplu halda məskən saldığı ərazilərdə tanrıçılıq yayılmışdı. Səma cisimlərinin sitayiş var idi, göyə sitayiş var idi, ondan sonra torpağa sitayiş var idi. Aya sitayiş var idi. Məsələn, şimal-qərbi Azərbaycan Aya sitayiş məmləkəsi. Təzə ayı xoş gördük. Məsələn, düşmənin ordusunu, papağını boş gördük və s. Aya dua eləyirlər. Və belə şəraitdə, amma əsas aparıcı qüvvə Azərbaycanda tanrıçılıq idi. İslamın qəbulunda da bizim Dədə Qorqud iyidləri də İslamı doğma qəbullədilər. Öz tanrılarına, tək tanrıya bənzətdilər. Bu əsas idi. Və əlbəttə Azərbaycanda xürrəmilikdə atəşpərəsliyə meyil vardı. Amma Babəkin zamanında artıq İslam Azərbaycanda tamamilə qalib gəlmişdi. Azərbaycanda İslamın tam qalib gəlməsinə əngəl törədən o zamanlar bizim Peyğəmbərimizin göstərişi ilə kimin ilahi səmavi dini kitabları varsa onlara toxunmurdular. Və beləliklə, bu dövrdən bizə yadigar qalan digər Azərbaycan tarixinə, bizim sonraki tariximizə çox ciddi əngəl törədən oldu ki, Azərbaycan xalqında dini ayrılıq dövrü başlandı. Dini ayrılıq, yəni Azərbaycanın qərb bölgələrində keçmiş xristianlığı, Alban xristianlığı yaşadı. Həmən o Səhəl İbn Sumbatın özünü götürsək, Səhəl İbn Sumbat bundan sonra çəkildi şimal-qərbi Azərbaycanda, Şəkidə. Artıq orada Alban çarlığını yaşatdı uzun müddət. Amma sonralar Ərəb sərkərdəsi Mənşəcə Türkdür. Buğa onu və oğlunu götürüb əsir alıb Samiriyə göndərdi İslamın gedişinə. Yəni bu tarix eyni zamanda kilsələrin mübarizəsi tarixidir. Pravoslav kilsəsi Gürcüstan tərəfdən, İberiyadan Alban taxtına sahib çıxmaq üçün Şimal-Qərbi Azərbaycanın işğalı siyasətini ələ götürdü. Erməni Qırqaryan kilsəsi isə, biz sonra onu deyəcəyik feodal pərakəndəliyində, Van gölü sahillərindəki kiçik knyazlıqdan Azərbaycana hücum eləməyə, buranı ələ keçirmək üçün artıq konkret ərazi iddialarına başladılar. Yaqub müəllim, təşəkkür edirik.
minnətdarıq. Real TV-də tarixi Yaqub Mahmudov danışır. Salamat qalın.